realdasız. Finlandiyanın Helsinki şəhərindən Hindistanın Navasheva limanına göndərilən ilk konteyner blok qatarı artıq ölkəmizin ərazisinə çatıb. Şimal-Cənub Beynəlxalq Nəqliyyat Dəhlizinin ilk konteyner blok qatarının operatorları isə LJD Logistika, Azərbaycan Dəmir Yolları Konteyner MMC və Tarkib Transkodur. Qatar Astara Azərbaycan və Astara İran sərhəd keçid məntəqəsi vasitəsilə İrana çatdıqdan sonra Hindistanın Navasheva limanına çatacaq. Qeyd edim ki, qatarın yükü kağız məhsullarından ibarət olacaq. Bu barədə detallı məlumatları isə bizə Azərbaycan Dəmir Yolları Konteyner MMC-nin direktoru Natiq Cəfərov bizə məlumat verəcək. Xoş gördük Natiq müəllim. İlk konteyner artıq Şimal Cənub Nəqliyyat Dəhlizi vasitəsilə yola Azərbaycana çatdı. Ümumiyyətlə bu nəqliyyat dəhlizinin üstünlükləri nələr olacaq? Ümumiyyətlə, Azərbaycan Respublikasının transit potensialının artırılması üçün uzun məsafəli transkontinental blok qatarların təşkil olunması başlıca amillərdən biridir. Bu da Azərbaycan Dəmir Yolları Konteyner MMC-nin əsas məqsədləridir. Bu səbəbdən gördüyünüz qatarın təşkili zamanı platformalar təminatını Azərbaycan Dəmir Yolları öz üzərinə götürmüşdür. Belə ki, bizim dəmir yollarına məxsus olan platformalar yükləmək üçün Finlandiyaya yola salınmışdır. Ayın 21 iyunda Vusar şəhəri Helsinki ətrafındakı stansiyadır. Oradan yola salınan qatar Rusiyaya çatdırılmış. Rusiya ərazisini 5 gün ərzində qət edərək sərhəd keçid stansiyası olan Yalama stansiyasına gətirilmişdir. Azərbaycan ərazisi üzərindən bu qatar 504 km məsafəni bir sutkaya qət edərək İran astarasına yola salınacaq. Bəyək sizin qeyd etdiyiniz kimi son təyinat məntəqəsi Navasheva limanıdır. Bu ənənəvi dəniz yolu vasitəsilə iki dəfə az məsafə, az tez çatdırılacaq bu qatarlar. Belə ki, 8500 kilometrlik məsafəni Vusuar limanına, Navasheva limanına olan məsafəni 22-23 günə qət etməyi planlaşdırırıq. Bu isə ənənəvi dəniz yolu ilə müqayisədə iki dəfə tez deməkdir. Belə ki, Süveyş kanalında yaranmış sıxlığın nəticəsi olaraq müştərilər artıq marşrutların diversifikasiyasına üstünlük verir. Marşrutların diversifikasiyası zamanı isə dəmir yolu ilə vasitəsilə daşınan yüklər daha da üstünlüyü üzə çıxarılmış olur. İlk dövriyyəsi kağız məhsullarıdır. Gələcəkdə bu məhsulların çeşidinin artırılması nəzərdə tutulurmu? Bəli, bizim araşdırmalar nəticəsində deməli Hindistanın Concor şirkəti və Hindistanın Ekspeditorlar Federasiyası ilə bir yerdə ADI konteyner bəzi araşdırmalar aparmışdı. Son aldığımız məlumata görə, Hindistanın Ticarət və Sənaye Nazirliyinin verdiyi məlumata görə, ticarət dövriyyəsi 2021-ci ildə Hindistan və Finlandiya arasında artmışdı. Belə ki, aprel-may aylarında Finlandiyadan idxal olunan məhsullar 85 milyard, Hindistandan ixrac olunan məhsullar isə 65 milyard təşkil etmişdir. Ümumilikdə 150 milyarda yaxın bir ticarət dövriyyəsi var. Ümumiyyətlə, dəmir yolu ilə daşınan məhsulların diversifikasiyası qlobal kontekstdə və təchizat zəncirinin təminində bu ticarət dövriyyəsinin artırmasına müsbət təsirini göstərəcək. Bu layihənin ümumiyyətlə işləməsində Azərbaycan Dəmir Yolları Konteyner MMC-nin üzərinə böyük məsuliyyət düşür. Ümumiyyətlə, sizin qurum tərəfindən bu layihə necə qiymətləndiriləcək? Bu bizim ilk qatardır. Artıq ilk qatarın demək sədası bütün Avropa və Asiya ölkələrinə yayılıb. Hazırda bir çox təkliflər gəlir bizə, yəni yük daşıma təklifləri irəli gəlir. Texnologiyalar tam hazır olduqdan sonra təbii ki, bu yük daşımaları daimi olaraq davam edəcək. Əsas məsələmiz Astara, İran Astarasından, Rəşt Astarasının dəmir yolu vasitəsilə birləşdirilməsidir. Bu xətt birləşdirildikdən sonra eyni bir sənədlə dəmir yolu vasitəsilə Bəndərabas limanına qədər yüklər daşına biləcək. Bu da daşıma prosesini asanlaşdırır. Çox sağ olun, təşəkkür edirik ətraflı məlumatı üçün. Qeyd edim ki, Şimal Cənub Nəqliyyat Dəhlizinin ilk konteyner blok qatarı ilə bağlı daha ətraflı süjetimizi Real Televiziyasının növbəti xəbər blokunda daha ətraflı izləyə biləcəksiniz. Bizdən bu qədər.